Bugün 6-cı Qlobal Bakı Forumu işini davam etdirir. Real Xəbər verir ki, forumun ikinci günündə tədbir iştirakçıları panel sesiya çərçivəsində regional təhlükəsizlik, regional sülh, yaxın şərq mövzusunda müzakirələr aparırlar. Müzakirələrdə Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov, İslam Əməkdaşlıq Təşkilatının keçmiş baş katibi İkməlləddin Ehsanoğlu və digərlər iştirak edirlər. Çıxışı zamanı Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov bildirib ki, Azərbaycan özünü geniş şərqin bir hissəsi kimi görür və burada baş verən hadisələr bütün dünyaya təsir edir. Nazir bildirib ki, xüsusilə Sovet İttifaqının dağılmasından sonra dünyada mühüm dəyişikliklər baş verib. Bu dəyişikliklər hansısa formada bizə də təsir etdi. Ölkəmizin bir hissəsi işğal olundu, 1 milyondan çox qaçqınımız, köçkünümüz yarandı. Xalqımız etnik təmizləməyə məruz qaldı. Bu münaqişənin həlli başqa mövzudur. Bunun həlli yolları var. Biz yeni dünyanın quruluşunun zəminlərini yaratmalıyıq. BMT islahatlara məruz qalmalıdır. Əgər biz gələcəyin inkişafını proqnozlaşdırdığımız kimi görmək istəyiriksə, buna uyğun fəaliyyət göstərməliyik. Statın sonu. Misirin keçmiş xarici işlər naziri İslam Əməkdaşlıq Təşkilatının sabiq baş katibi Amir Musa çıxışında bildirib ki, Qüdsün İsrailin paytaxtı kimi tanınması barədə Birləşmiş Ştatların qərarı Fələstin məsələsini həll etməyib. O bildirib ki, bütün ərəb və müsəlman dünyası, o cümlədən qabaqçıl Avropa ölkələri bu faktda neqativ yanaşdı. Hesab edirəm ki, Fələstin məsələsi həll olunmalıdır. Paytaxtı Qüds olmaqla Fələstin dövləti yaradılmalıdır. Livanın sabiq baş naziri Fuad Sinyora vurğulayıb ki, İsrail-Fələstin münaqişəsinin həll olunmaması bütün yaxın şərq üçün əsas problemdir.